Bir neçə gündür ki Salyan rayonunda qarpız yığımına başlanılıb. Fermerlərin sözlərinə görə qarpızın satış qiyməti normal olsa da, məhsuldarlıq ötən illə müqayisədə xeyli aşağıdır. 40 ildən artıqdır ki, qarpız əkini ilə məşğul olan fermer Hacıağa Etibarovun sözlərinə görə, bostanda məhsuldarlıq bol olduqda torpağın hər hektarından 70-80, hətta bəzən isə 100 tona qədər qarpız götürmək mümkündür. Havalar bu illəri çox istilər keçdi, şualanma çox həddindən bir qərar olduğu üçün. Ona görə şua vurdu bostanların çox, məsələn, yerdə, hansı ki torpaq, məsələn, qarpıza yararsızdır deyimlə, o məhsul vermədi, yandı kül oldu. Hansı ki torpaq qarpız üçün yararlıdır, o qarpız, məsələn, məhsulun, həmən torpaqda olan məhsulu yetişdirdi, məsələn, verdi. Bu il isə sahələrdəki məhsuldarlıq maksimum 40 ton olub. Nübarlıq məhsul parnik şəraitində yetişdirildiyi üçün bazarlara daha da tez çıxarılır. Salyan rayonunda fermerlər daha çox qarpızın şaban növünə üstünlük verirlər. Hazır məhsul alıcılara 20-25 qəpiyə təklif olunur. Bu ayın ortalarından isə açıq sahələrdəki yetişmiş məhsulların bazara çıxarılmaları ilə qiymətlər bir qədər də ucuzlaşacağı gözlənilir. Şəmsdan Fikrətli, Rəhman Məlikov, Dünya TV.